en vacibi biz hele de dediğimiz kimin tamaşaçıları stadyonlara getirə bilmirik. Azar çeşitsiz futbolda inkişafı az olur. Futbolun azar çeş olmasına, azar çeşin iştirak eləməsi en vacib şey. 2004-2005 mövsümünə qədər futbolda həmişə maliyyə çətinliklərindən danışılırdı və bütün problemlər haqlı haqsız maliyyənin azlığına calanırdı. 1992-ci ildən AFFA-ya rəhbərlik eləyən Fuad Musayev dönəmi və bir növ pulsuzluğu başa çatdı. Ramiz Mirzayevin quruma rəhbər təyinatından sonra maliyyə sıxıntısından şikayətlənməyəcək ona yaxın klub yarandı. Artıq Azərbaycan futbolu heç vaxt görmədiyi yeniliklərlə rastlaşırdı. Seçilən legionerlər adlı sanlı məşqçilər bura gəlməyə başladı və xeyli stadionlar inşa edildi. Maliyyə axıntısı müəyyən infrastrukturun əmələ gəlməsinə səbəb oldu. Klublar xaricdə təlim məşq toplanışı keçməyə başladı. Millinin nüfuzlu əcnəbi məşqçiyə həvalə edilməsi, səfərlərdə əvvəlki tək pul probleminin olmaması, bir sözlə, indiyədək şikayətləndiyimiz və güya ki futbolumuzun inkişafına mane olan tək amil maliyyə artıq əl çatmaz olmadığını göstərmişdi. Mirzayevin AFFA prezidentliyi dövründə futbol sektoruna pul axınının nisbətən maniyyəsiz həyata keçdiyini başqa oliqarxlar görməyə başladı. 2007-ci ilin ortalarından niyəsə millinin səfərlərində maliyyə problemləri yaranmağa başladı. Hələ Şahin Diniyevin baş məşqçi olduğu vaxt yığma komandanın məşq eləməyə stadion belə tapmadığı vaxtlar oldu. Və maraqlıdır ki, buna qədər yığmanın səfərlərini dövlət neft şirkəti maliyyələşdirirdi. Vəziyyət o həddə çatdı ki, Şahin Diniyev seçmə komandaya ədliyyənin yarım həvəskar meydançasında məşq keçməyə icazə verildiyi üçün mətbuata sevindiyini bildirmişdi. Artıq Ramiz Mirzayevin AFFA-dan kənarlaşması üçün bu vəzifəyə marağı, istəyi olan bir neçə qüvvə hərəkətə başlamışdı. 2007-ci ilin 30 oktyabrında Ramiz Mirzayev vəfat elədi. Artıq Mirzayevlə çəkişən qüvvələr de-facto meydanda bir-birləri ilə üz-üzə qalmışdılar. 2008-in əvvəlində Rövnəq Abdullayev AFFA prezidenti seçilmişdi. Onun hakimiyyəti dövründə 2005-2015-ci illərdə Azərbaycanda futbolun inkişafına dair dövlət proqramının icrası daha da sürətlənməli idi. Artıq 5 ildir ki, Abdullayev və onun drujinası AFFA-nı idarə eləyir. Bu illərdə dəfələrlə dövlət proqramının icrasındakı çatışmazlıqlar, uyğunsuzluqlar araşdırılıb, yazılıb. Ancaq bu hakimiyyət yazılanlara ümumiyyətlə reaksiya vermir. Abdullayevin isə Ardeneşin prezidenti postundakı işləri o qədər çoxdur ki, o, ilk gündən bütün səlahiyyətlərini baş katib Elxan Məmmədova həvalə eləyib. Elxan Məmmədovun mediyaya absurd yanaşmasını futbolla maraqlanan hamı bilir. Ona niyəsə yalnız AFFA-nı tərifləyən, ən pis halda pisləməyən mətbu orqanlar yaxud yazarlar daha maraqlıdır. Məmmədovun müstəqil mətbuata müsahibə və ya açıqlama verməməyi də passivinə yazılası xeyli iraddan biridir. Gəlin bu məqamda Rövnəq Abdullayevin bir statına diqqətlə fikir verək. Azar çeşitsiz futbolda inkişafı az olur. Futbolun azar çeş olmasına, azar çeşin iştirak eləməsi ən vacib şeydir. Bəli, futbol azar keşsiz həm maraqsız olar, həm də inkişafı ya mümkün olmaz, ya da xeyli ləngiyər. Rövnəq Abdullayev bunu doğru vurğulayıb. Ancaq doğru eləmədiyi kifayət qədər məqamlar var. Elə onun səlahiyyətlərini icra eləyən Elxan Məmmədovun AYNES-də tam əsassız, heç bir fakta söykənməyən çıxışı saxlanılan 12 azarkeşdən 5-inin həbsinə səbəb olmuşdu. Bu ilin 25 avqustunda Lənkəranda Xəzər-Lənkəran neftçi matçında iki əzəli rəqibin azarkeşləri arasındakı insident həmişəki kimi bir neçə nəfərin saxlanması ilə nəticələndi. Həmin hadisələrdən eksklüziv görüntülər təqdim edən Futbol Press və AYNES telekanalının göstərdiklərindən hansısa azarkeşin Molotov kokteyli atmadığı, müxtəlif partlayıcı maddələrdən istifadə eləmədiyi göründü. İnsidenti yaxından və diqqətlə müşahidə edən Futbol Press oyundan bir neçə saat sonra bu haqda xüsusi reportaj da yazıb, bu dəfəki azarkeş toqquşmasının bundan əvvəlkilərdən heç də kəskin olmadığını bildirmişdi. Müxtəlif mətbu orqanlarda dezinformasiyalar yayılsa da,
Sonradan onlar da təsdiqini tapmadı. Ancaq Elxan Məmmədov niyəsə efirdəki çıxışında sanki ona hücum ediblərmiş kimi Lənkəran stadionunda olanları elə təqdim edirdi ki, Məmmədova inananlar orada kütləvi ixtişaşın və itaətsizliyin olduğuna əmin olardı. Halbuki o, oyunu canlı izləməmişdi. Və biz araşdırıb müəyyənləşdirmişdik ki, efirə çıxana qədər Məmmədovun Lənkəranda əslində nələrin baş verdiyindən heç dəqiq məlumatı belə yox idi. Bəs onu nə vadar eləyirdi ki, efir vasitəsilə əsası olmayan və dəqiq hesablanmamış məlumatlar çatdırsın. Hazırda Kürdəxanı təcridxanasında biri neftçi, dördü Xəzər Lənkəran azarkeşi olmaqla 5 futbolsevər həbsdədir. Onlara xuliqanlıq maddəsi ilə ittiham irəli sürülüb və ittihamda Məmmədovun məhz efirdən səsləndirdiyi əsassız fikirlər müstəntiqlər tərəfindən rəy kimi istifadə edilir. Həbs qəti imkan tədbiri seçilən 5 azarkeşdən ikisi, neftçili Zaur Ərəbov və Xəzər Lənkəranlı Elman Tağıyev haqda mətbuatda kifayət qədər açıqlamalar, məlumatlar dərc edilib. Azarkeşlərin həbs qəti imkan tədbiri daha bir ay artırılıb, ancaq istintaq onların xuliqanlıq eləməsi ittihamını hələ əsaslandırmayıb. Eliko Ləzginçi qadı ilə məşhur olan Elman Tağıyev əslən Qusardandır və o, 3 ildir ki, Xəzər Lənkərana azarkeşlik eləyir. Özü bu barədə belə demişdi. Mən bu komandaya yerlimiz olan Rahid Əmirquliyevə görə azarkeşlik eləyirəm. Eliko hətdə Qusardan Xəzər Lənkəranın ev və səfər oyunlarına da gedirmiş. O, Xəzər Lənkəran azarkeşləri arasında da çox məşhurdur. Elikonun həbsdən azad edilməsi üçün həm sosial şəbəkələrdə müxtəlif aksiyalar olmuş, həm də Xəzər Lənkəranın ev oyunlarında və Qəbələdəki səfər maçında xüsusi dəstək pankartı açılmışdı. AFFA-nın baş katibinin efirdəki çıxışı belə bir anlaşılmaz situasiya yaradıb. Bu iki komanda arasında Bakıdakı və Lənkərandakı oyunlar həmişə böyük azarkeş izdihamı ilə keçib. Əzəli rəqib olduqları üçün bu derbidə azarkeşlər arasında tez-tez çaxnaşmalar düşürdü. Dəfələrlə saxlanan azarkeşlər olub və onlar izahatla buraxılıblar. Bu dəfə də elə olacaqmış. Hətta Elxan Məmmədovun çıxışına qədər həbs edilən azarkeşlərin yarısı buraxılıbmış. Ancaq onun efirdə dediyi sözlər vəziyyətin ilk dəfə qəlizləşib bu həddə çatmağına səbəb oldu. Bayaq qeyd elədiyimiz kimi, Məmmədov hadisənin şahidi olmamasına baxmayaraq, güya ixtişaşın başqa rayonlardan gələn azarkeşlər tərəfindən xüsusi törədildiyini demişdi. Və hətta bir az da irəli gedərək, bunlarda üçüncü qüvvənin maraqlı olduğunu xüsusi qeyd eləmişdi. Elə bu əsassız sözlər Lənkəran polis idarəsinin narahatlığına səbəb olmuşdu. Hələ də saxta ittihamları sübuta yetirilməyən o azarkeşlər Bakıya göndərilir və beləliklə onlar Elxan Məmmədovun çıxışının güdazına gedirlər. İstintaq davam edir. Üçüncü qüvvə adlandırılan və başqa rayonlardan gəlib ixtişaş törətdiyi iddia edilən azarkeşlərdən Elman Tağıyev 1994-cü il təvəllüdlüdür və anası saytımıza verdiyi açıqlamada oğlunun fiziki qüsurlu olduğunu demişdi. Elman atasız böyüyüb və bir ananın ümidindədir. Onun həbsini anası Emiliya Şərifova 2 gün sonra Qusar rayon polis idarəsindən öyrənir. Oğluna vəkil tutmağa belə pul tapa bilmir. Zaur Ərəbov isə astralıdır və o, neftçiyə azarkeşlik eləyir. Elxan Məmmədovun qeyri-ciddi çıxışı nəticəsində bu adamlar az qala terrorçu qismində həbsdədilər. Biz isə yenidən qayıdaq Rövnəq Abdullayevin dediklərinə. Ən vacibi, biz hələ də dediyimiz kimi tamaşaçıları stadionlara gətirə bilmirik. Azarkeşsiz futbolda inkişafı az olur. Futbolun azarkeş olmasına, azarkeşin iştirak eləməsi ən vacib şeydir. Dövlət proqramında ölkədə futbolun kütləviləşdirilməsi də xüsusi qeyd edilib və bu istiqamətdə AFFA-nın büdcəsindən xeyli pul ayrılır. Biz yox, bu dəfə siz asanlıqla iddia eləyə bilərsiniz ki, futbolun kütləviləşməsi üçün AFFA demək olar ki, heç nə eləmir. Görüntü xarakterli 2-3 aksiya və tədbir pulsuz Fuad Musayevin dövründə də olurdu. İndi AFFA-nın 25-30 milyon büdcəsi var. Digər bütün sektorlar kimi kütləviləşməyə aid kifayət qədər problemlərin və şübhəli məqamların olması Rövnəq Abdullayevi düşündürməlidir. 5 il ərzində bir dəfə də mətbuat konfransı keçirib jurnalistləri maraqlandıran mövzulara cavab verməyən Abdullayev mütləq mətbuat konfransı keçirməlidir. Elxan Məmmədovun rəhbərliyi ilə AFFA-da digər struktur idarəçilərinin kifayət qədər problemləri var.
bu barədə illərlə qalaqlanıb qalmış suallara cavab verməyin vaxtı çoxdan çatıb.